Gördüyünüz bu mənzərə Bakı şəhərində Neptun supermarketlərində satılan sosiskalarla bağlıdır. Vətəndaş Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinə müraciət edir. Faktiki olaraq zəhərlənmə hadisəsinin baş verdiyi haqqında məlumatları sosial şəbəkələrdə paylaşıb. Həmin görüntüləri olduğu kimi sizlərə təqdim edirik. Neptun marketdəyik. Bax, belə məhsulla bizə yaxınlaşıblar satıcılar. Heç kimi çəkmirik, amma vidinə baxın, qaralmış vəziyyətdə. Bu bizim orası göyərmiş vəziyyətdə. İki dənə işçimiz zəhərlənib qaytarıblar. O bizlərin də yəni bunun əprimiş vəziyyətinin zadını. Bax, görürsünüz də yığılıb, bükülüb. Pis də bir qoxu gəldi. İyisini ekrana çəkib göstərə bilmirik, təəssüf ki. Sənət də tələb edirik, deyir ki, biz sizə heç nə verəsi deyirik. Ofis bağlıdır, nə bilim nədir, dedim ki, qaldı ki yerində. Yəni, vəziyyətini özünüz görürsünüz. Baba, qəşək yaxınlığı göstərim, görürsünüz, yaşı göyərim. Bir dənə o rəsistik kalbasaları verir, bənzərinə qalır. Eyni zamanda məndə hər dəfə sual yaranır ki, bu kalbasarların üzərində nə qədər düzgünki kağızın üstünü tam bağlayırlar, burada da növü heç vaxt göstərilmir. Rusiyanın özündə heç bu kalbasaların belə görməmişim ki, yəni vışı sort, birinci sort, hansı olduğu heç vaxt bəlli deyil. Eyni zamanda bütün produktların üzərində qaldı ki, sevimli datda var. Nəsə, biz indi gedirik, müraciət edək, uşağı da aparıq poliklinikaya görək nə olur. Çox sağ olun. Rəhbər kim idi, o ad familiyası? Cavanşir müəllim? Mənə, bu, bir anda indi göstərmir yüzün satıcısın. Yəni, mənə maraqlıdır ki, bu məhsulların sertifikatı üzərində olmalıdır ya, yox. İçimizdə də göstərmir, bax, fəhlələr də işib zəhərlənib. Elə qəşək ədəb əsənlə, bu, buranın da, baxın. Yəni, bu neçə gün saxlanmalıdır, necə vəziyyətdə saxlanmalıdır? Görürsünüz, aydın vəziyyətdə. Yəni, bunların hamısını saxlanması, görürsünüz, hamısı. Deməli, bu gedir, yararsız hala düşür, eyni zamanda da bu. Bana bax. Görürsünüz, bunu bilə-bilə niyə saxlayırlar, bunu saxlama normasıdır, nədir? İndi mənə bu şey bəlli döyür, onu aidiyyətli orqanlara yenə deyirəm. İşçini göstərmək istəmirəm, amma belə.